Türkiye'nin Konya şehrinde təşkil olunan Anadolu Qartalı 2022 Beynəlxalq Taktiki Uçuş Təlimi çərçivəsində yüksək səviyyəli müşahidəçi günü keçirilib. Təlimin gedişatı, qarşıya qoyulan tapşırıqların məqsədi və yerinə yetirilmə dərəcəsi barədə məlumat verilib. Qardaş, dost və müttəfiq ölkələrin hərbi hava qüvvələrinin şəxsi heyəti ilə birgə keçirilən beynəlxalq təlimə Türkiyənin ev sahibliyi etməsinin qürurverici amil olduğu diqqətə çatdırılıb. Təlim iştirakçılarının peşəkarlığı yüksək qiymətləndirilib. Qonaqlara Türkiyə Hərbi Hava Qüvvələrinin Solo Türk və Türk Yıldızları aviagrupunun iştirakı ilə nümunəvi uçuşlar təqdim olunub.